Uşaqlar, bax, mən sizə də demişdim, məlumat vermişdim ki, deməli biz Azərbaycan xalqı olaraq 7-ci əsrdən ərəblərin işğalı altına düşmüşük. Yəni ərəblər Azərbaycanda idarə etmə sistemi aparıblar. Azərbaycanı belə deyək, ələ keçirərək Azərbaycan torpaqlarında öz idarə etmə formalarını yeridiblər. Ərəblər məsələn öz qanunlarını belə deyək də Azərbaycanda tətbiq ediblər. Məsələn, biz bilirik ki, ərəblərin gəlişindən sonra xalqımız hal-hazırda, yəni bütün dünyanın demək olar ki, yarısının sitayiş etdiyi İslam dinini biz də qəbul etmişik ərəblərin gəlişindən sonra. Məhəmməd Peyğəmbərimizin belə deyək də xalqımıza, bütün İslam aləminə verdiyi ən böyük töhfələrdən biri olan İslam dininin qəbulu. Ərəblərin gəlişindən sonra bizdə də bütün xalqımız qısa bir vaxtda İslam dinini qəbul etmişdi. Hamı Azərbaycan xalqı olaraq müsəlman olub və dinimizin müqəddəs kitabı Qurani Kərimi özümüzə, yəni müqəddəs kitab kimi qəbul etmişik. 7-ci əsrdən sonra, bax uşaqlar, biz gördük ki, yəni mədəniyyətdə də İslam mədəniyyəti formalaşmağa başladı. Buna deyirlər İslam intibahı, müsəlman intibahı. Bu nə idi uşaqlar? Deməli, bax, ərəblərin gəlişindən sonra başlayır İslam dinini qəbul etdiyimizə görə bizim müqəddəs yerlərimizin sayı çoxalır. Məsələn, belə deyək, ziyarətgahlarımızın sayı çoxalır, məscidlərin sayı çoxalır Azərbaycanda. Bu da memarlığın inkişafına gətirib çıxardır. Məsələn, hər bir məscidi inşa edən memar, o biri memardan daha yaxşısını etmək uğrunda yenilik axtarır, yeni bir şey icad etmək istəyir və beləliklə Azərbaycanın əksər ərazilərində çox gözəl formaları olan məscidlər inşa edilir. Bu da müsəlman intibahı. Sonra ərəb dili Azərbaycanda, ərəb dili yox, ərəb əlifbası daha doğrusu, ərəb əlifbası Azərbaycanda qəbul edilir və uzun müddətdə Azərbaycan xalqı ərəb əlifbasından istifadə edib, yadınızdan boy çıxartmırsınız. 7-ci əsrdən ta ki 20-ci əsrə qədər xalqımız əlifba olaraq, deməli, ərəb əlifbasından istifadə edib, yadımızda boy saxlayırıq. Sonra bax, Azərbaycanda yadınızda qalsın ki, 9-cu əsrdən Naxçıvanda Əlincə qalası inşa edilib. Yadınızda boy qalsın. Çünki bu qala haqqında hələ biz sonradan yenə keçəcək. Teymurun Azərbaycana yürüşü dövründə Əlincə qalası mərdliklə qorunmuşdu. 9-cu əsr, yadınızda qalsın. Əlincə qalası, Şamaxıda Sündü kəndində 920-ci ildə, düzdür, burada ili verilməyib, amma mən deyirəm sizə 920-ci ildə Şamaxının Sündü kəndində deməli məscid, günbəzli məscid inşa edilib. Sonra uşaqlar 1027-ci ildə, yəni 11-ci əsrdə Araz çayı üzərində Xudafərin körpüsü inşa edilmişdi. Bunlar hamısı 9-11-ci əsr memarlığımızın gözəl nümunələridir. Sonra bax uşaqlar, mən sizə dərsdə demişdim. Azərbaycan tarixini erkən orta əsrlər dövrünü, yəni məsələn 3-11-ci əsrlər dövrünü ən yaxşı öyrənən belə deyək, mənbələrdən biri Kitab-ı Dədə Qorqud dastanıdır. Biz o dastanda həm İslam dinindən əvvəlki dövrü, həm də İslamı qəbul etdikdən sonraki dövrü də öyrənirik. Məsələn, biz bu dastan bilirik ki, şifahi xalq ədəbiyyatında dildən dilə ötürülən nümunələrdəndir və dastan çox inkişaf etmiş bir, belə deyək də, şifahi xalq ədəbiyyatı nümunəsidir ki, o dastanlar, məsələn, dildən dilə ötürülür da, insanlar bir-birinə həyatda gördüklərini nağıl edərək danışırlar. Kitab-ı Dədə Qorqud dastanında da baş verən hadisələri, yəni həqiqətdə olan hadisələri el ağsaqqalı olan Dədə Qorqud danışır. Belə deyək, onun dilindən verirlər də bu dastanı. Başa düşdünüz? Onun dilindən verirlər. Amma yəni həqiqətən Dədə Qorqud tarixi şəxsiyyət olub, yəni onun haqqında məlumatlar var. Hətta onun yəni qəbrinin Dərbənddə yerləşdiyi də deyilir. Yəni həqiqətən bu şəxs olub yaşayıb. Sonra məsələn 17-ci əsrdə Azərbaycanda yaşamış, yəni bura gəlmiş səyyah Adam Olyari, o deyir
sonra Övliya Çələbi Osmanlı səyyahı, bunlar Dərbənddə deyir, Dədə Qorqudun qəbrini gördüklərini deyiblər. Deməli, həqiqətən bu insan yaşayıb. Kitab-ı Dədə Qorqud dastanı boylardan ibarətdir. Onun boylarının biri Bəkil oğlu İmran boydu. Orada vətən sevgisindən daha çox bəhs edilir. Yadınızda qalsın, vətən sevgisindən xalqımızın adət-ənənəsində bunun nə qədər önəmli olduğundan bəhs edilir. Sonra bax, Kitab-ı Dədə Qorqud dastanında uşaqlar bax, Qanlı Qoca oğlu Qanturalı boyu var. Bu boyda Bizans, yəni indiki Türkiyənin ərazisində əvvəllər Bizans dövləti olub. Bizanslıların, yəni belə deyək, nankor qonşularımızın Azərbaycana tez-tez yürüş etmələri, bura basqınlar etmələri və Oğuz igidlərinin də onlar arxadan vurmaq cəhdləri olub, amma lakin buna baxmayaraq biz bilirik ki, vətənimiz, oğullarımız, igidlərimiz Dədə Qorqud dastanında deyildiyi kimi Bizansın bu məkirli planını yerindəcə boğuruq. Yəni heç də, düşmənlər bura nail ola bilmirlər. Sonra dastanın Duxa Qoca oğlu Dəli Domrul boyu var. Burada da Oğuz tayfalarının əkinçilik, maldarlıq, sənətkarlıq, nə bilim, belə deyək də, təsərrüfat sahələrindən, oturaq həyata keçməsindən, oturaq həyat yəni əkinçiliklə məşğul olmasından, əkinçiliyin çoxlu sahələrindən bəhs edilir. Sonra bax, məsələn, biz bilirik ki, həmin dastanda belə deyək, qızıl puldan, axçadan danışılıb. Bu, yəni bizim ticarətin inkişaf etdiyini göstərir. Puldan istifadə etmişiksə, deməli ticarət də inkişaf edib. Ticarət etdiyimiz ərazilər də Ərəbistan ərazisi, Şam, Rum, yəni Rum Bizanslılardır. Bu yerlərlə ticarət etməyimiz göstərilir. Sonra bax, uşaqlar, Kitab-ı Dədə Qorqud, burada mənbələr var, bura qayıdacaq. Yəni, mənbələr bu sarı yerlərlə, başqa rənglərin verilənlərdir. Kitab-ı Dədə Qorqud dastanında Salur Qazanın evinin yağmalanması boyu var. Bu boyda da düşmənin əgər bizim üzərimizə gəlirsə, bizim Oğuz tayfalarının necə bir yerə birləşməsindən, bir yumruq altında belə deyək, birləşməsinin göstəricisi verilir. Deyir, Qazan xanın evdə olmadığı vaxtda onun çadırlarına basqın edən düşmənin üzərinə Oğuz tayfaları tez bir zamanda yığılırlar və Qazan xanın evini, onun ailəsini, bütün Oğuz tayfaları birlik olurlar, xilas edirlər. Yadınızda qalsın. Yəni, bu Oğuzların ən böyük göstəricisi idi ki, yəni Türk xalqları düşmən gələrkən tez bir zamanda birləşməyi bacarıblar. Bu Salur Qazanın evinin yağmalanması boyunda idi, deməli. Sonra bax, başqa, yəni biz bilirik ki, bu dastanda adət-ənənələrimizdən danışılır. İslamdan yenə deyirəm, əvvəlki dövrdə əhatə edir bu, belə deyək, dastan. İslam dinindən sonraki dövrdə. Biz bilirik ki, həm də Salur Qazanın evinin yağmalanması boyunda uşaqlar, deyir, qadına hörmətin nə qədər Oğuzlarda əsas olduğu göstərilir. Qadın haqqı, ana haqqı, Tanrı haqqı kimi qiymətləndirilib. Yadınızdan bu çıxartmırsınız. Yəni, çox mühüm tarixi bir mənbədir Kitab-ı Dədə Qorqud dastanımız. Yəni, biz dastanımızı, bu Kitab-ı Dədə Qorqud dastanı bizim, belə deyək də, milli mənəviyyatımızdır. Xalqımızın tarixinin qorunması üçün çox böyük göstəricidir. Gələk mənbələrə. Deməli, bax, burada mənbələrin birində göstərilir ki, dərsimizdə, yəni mənbələr mütləqdir. Deyir, 7-ci, 9-cu əsrlərdə Kitab-ı Dədə Qorqud dastanı el sənətkarları, ozanlar bu dastanı deyir, el oba-oba gəzib Dərbənddən Qaradəniz sahillərinə qədər, yəni məsələn, Gürcüstan, Türkiyə bu yerlərə qədər gedib deyir, geniş ərazilərdə danışırdılar, yayırdılar. Bu dastan Oğuz türklərinin və digər türk tayfalarının çox qədim zamanlardan Azərbaycanda davamlı yaşadıqlarından bəhs edir. Bax, bu dastan bizə sübut edir ki, Oğuzlar Azərbaycan ərazisində yaşayan türklər olub. Dastanın Qanlı Qoca oğlu Qanturalı boyunda Oğuz-Trabzon münasibətləri, müstəqil Oğuz dövləti haqqında məlumat verilir. Dədə Qorqud boylarında deyir, Oğuz eli
Dərbənd qapılarından 9 tümən Gürcüstana və cənub-qərbdə Trabzona qədər böyük bir ərazidə yerləşən ölkədir. Yəni bu nə deməkdir uşaqlar? Yəni ki, Azərbaycanın ərazisi Dərbənddən, yəni indiki Azərbaycandan qat-qat böyük olub. İndiki Türkiyənin ərazisinə qədər, Qaradəniz sahillərinə qədər bizim ərazimiz böyük olub. Deyir dastanda Oğuzların Göyçə gölü ətrafında, Alagöz yaylalarında, Qarabağ qışlaqlarında yaşamaqları möhkəm Əlincə qalasını inşa etmələri öz əksini tapmışdır. Görürsünüz? Yəni bizim əlimizdə sübutumuz var ki, bu yerlər Azərbaycanlı olub. Sonra növbəti mənbədə Heydər Əliyevin kitabı Dədə Qorquda dastanının nə qədər dəyərli, qiymətli bir dastan olduğunu, onu belə deyə əbədiləşdirdiyi göstərilir. Kitab-ı Dədə Qorqud dastanı Azərbaycan xalq ədəbiyyatının ən qədim yazılı abidəsidir. Bunu Heydər Əliyev deyir. Deyir, elm aləminə 19-cu əsrdə məlum olan Kitab-ı Dədə Qorqudun 2 əlyazma nüsxəsi bunlar Dresden və Vatikanda tapılıb. Yəni xarici ölkələrdə tapılıb. Çünki bizi işğalçılar gəlib buranı işğal edən uşaqlar aparıblar da buradan bizim belə deyək mədəniyyət nümunələrimizi. Həmçinin də Dədə Qorqudun əldə elədikləri tapıntılarını aparıblar, kağızları öz ölkələrinə. Aparıb orada muzeylərinə qoyublar. Dresden və Vatikan muzeylərinə. Bu dastan İslamdan öncə Azərbaycanda baş vermiş hadisələrlə səsləşir. Dastandakı hadisələrin əksəriyyəti Dəmirqapı, Dərbənd, Bərdə, Gəncə, Əlincə, Göyçə və s. yerlərdə cərəyan edir. Yəni bu bir növ o biri mənbə kimi eyni şeyi göstərir də, yəni ərazilərimizi haraları əhatə etdiyi. Yəni biz həqiqətən də Azərbaycan olaraq böyük ərazimiz olub. Kitab-ı Dədə Qorqudun yazıya köçürən şəxs Dədə Qorqudu bu dastanın yaradıcısı, həm də iştirakçısı kimi təqdim edir. Kitab-ı Dədə Qorqud yarandığı dövrün adət-ənənələri, köçəri həyat tərzi və s. haqqında tarixi etnoqrafik məlumatlarla zəngindir. Soy kökümüzü, tariximizi, dövlətçiliyimizi və Azərbaycan türkcəsini öyrənmək baxımından zəngin mənbə olan Kitab-ı Dədə Qorqud yalnız Azərbaycan deyil, bütün türk dünyasının ölməz kitabıdır. Yəni, bax uşaqlar, yenə deyirik, Kitab-ı Dədə Qorqud bizim adət-ənənəmizi öyrədir bizə, ərazilərimizi, bizim düşmənlə mübarizədə birliyimizi, bizim Azərbaycanda həqiqətən Oğuz türkləri olduğumuzun sübutudur. Yadınızda qalsın, buna hətta yəni xarici ölkələrə aparıb bunu saxlasalar da, Dədə Qorqudun nümunələrini burada biz bunu əldə eləmişik. Və sübut da eləyirik ki, Azərbaycanın əraziləri, məsələn, indiki Qarabağ, ermənilər desə də ki, Qarabağ bizim ərazi, yəni bizim əlimizdə sübutumuz var ki, Dədə Qorqud dastanında belə bu haqda bəhs edilir ki, Qarabağ yaylası Oğuzların olub. Yəni, bax, uşaqlar, dərsimiz bu qədər, burada suallar, tapşırıqlar da var, mən demişdim, dərsi göndərəcəm sizə. Bax, belə, yəni, dərsimiz həqiqətən çox maraqlı. Bu dastanın, Kitab-ı Dədə Qorqud dastanını daha çox əhatə eləyir. Amma biz müsəlman intibahı, məscidlərin inşası, memarlığın inkişafı bunlar haqqında da danışdıq.